Ölü uşaqların hamısına denə məndən çoxlu salam hər birinə. Allah sizə yar olsun qardaş. Allah sizi qorusun. Denə uşaqların hamısına bir-bir denə nazər. Denə komandir deyir ki, hamını sağ salamat geri istəyirəm. Özünüzə yaxşı baxın. Diqqət edin hər bir şey. Allah'a emanet olun. Nətər göndərdik sağ salamat. Ana ağlama, qara bağlama. Oğlum şəhid oldu. Yarım ağlama, ürəyi dağlama. Qəbrin nurla doldu. Ana ağlama, qara bağlama. Oğlum şəhid oldu. Yarım ağlama, ürəyi dağlama. Qəbrin nurla doldu. Her an intizarda, vətənin oğlusan, vətənin bu gün darda. Ananın fəryadı duyulur oğlum arda. Sən uyur şəhidim, sən uyur məzarda. Məkanın cənnət, cənnət olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Məkanın cənnət, cənnət.